Qoy tanısın məni hamı. Bir əlimdə çəngəliyib, üç inqilab meydanında pay aldığım beş yaranı, bir əlimdə vətənimin qəzəbindən, nifrətindən seyqəl almış qılıncımı saxlayıram. Ürəyimə, düşüncəmə uzadılan qara əli biləkləyib haxlayıram. Sinə gərib tanka, topa, arzulardan at minirəm çapa-çapa. Uçururam zindanları, çağırıram insanlığın ucbatından məhbus olmuş insanları. 46'da vuruşmadım, qoymadılar. Əlim bağlı, könlüm dağlı. Dedilər ki, dünya təzə can qutarmış vuruşlardan. Hələ dayan, 46'da vuruşmadım. İndi vuruşuram. Öz səhvimin cavabını heç kəsdən yox, mən özümdən soruşuram. Cavab versin tarix mənə. 46'nın vuruşunu mən borçluyam, keçmişini gələcəyə bələqləmiş bir vətənə. Cavab versin tarix mənə. Azadlığım hanı mənim? Azadlığın uğrundakı şəhidlərin canı mənim, qanı mənim. Azadlığa qurban olmuş azadlığım hanı mənim?